Salamlar əziz kurs iştirakçıları. Ümid edirəm, videolarımızı bəyəndiniz, sizlərə qatqıda bulundu. Böyüklər üçün tapşırıq bu iki videoya baxmaqdır. Adları YouTube'da belə gedir. English Conversation Practice with Subtitle. Gəlin sizə şəklində göstərim. Baxın, belədir. Adı burada yazılıb. Belə. Daha sonra... Hello, my name is David. Bax, belə gedir. Altında görürsünüz, həm danışırlar, həm də yazı olaraq yazılır. Çox gözəl videodur. Məsləhət görürəm baxmağı. Bir də Ed Sheeran'ın Perfect Months'ına, belə liriksinə bir yerdə baxıb, ondan bir yerdə oxumaq. Musiqi ilə dil öyrənmək çox yayğındır, çox lazımlıdır, çox doğrudan effektiv bir üsuldur. Mənim özümün ingilis dilimi mükəmməlləşdirməyimdə çox-çox böyük rolu olub. Həmçinin də digər insanların ingilis dilisində çox böyük rolu olub. Yəni, kim ingiliscə yaxşı danışırsa, soruşun deyəcəyim mahnılardan öyrənmişəm. Takşıda canlarım mənim, çox xahiş edirəm. Yəni, istədiyiniz başqa mahnı da ola bilər, amma bu mahnıdakı tələffüz, sözlər çox aydındır, çox kapsamlıdır. Ona görə mən bu mahnını sizə məsləhət görürəm. Həmçində bu mahnının mənim üçün çox böyük gözəl xatirəsi var. Yoldaşımla birlikdə bununla ilk dəfə tanış eləmişdik, çox gözəl gün idi və sizə istədim bunu deyərək bu mahnıya qalasında gözəl enerji də göndərmiş olum. Uşaqlarla isə dünənki kimi tapşırıqlarımızı təkrar eləyirik. Dünən nələri öyrəndik onlardan? Şeyplər, yəni həndəsi fiqurlar, bir şeyin yumuşaq və ya bərk olması. Onların hamısını təkrar eləyirik. Dünənki videolara təkrar baxmaq lazım deyil. Bir dənə yəni onu təkrar eləmirik. Bir dənə əlavə olaraq yanınıza bir uzun və bir qısa əşya alın və ya ip alın. Artıq hərə öz uşağının yaşına görə, evdəki əşyalara görə baxın. Və onlara uzun və qısa sözlərini ingiliscə təqdim edin. Uzun şeyi göstərib deyin, see, this is long, əllərinizdə belə açın, uzun göstərin əlinizdə, long, səsinizlə də ona bildirin onun uzun olduğunu. Sonra da qısanı göstərib deyin, this is short, yəni bu qısadır, biri uzunu, biri qısadır. Bir də ki, dünənki kimi uşaqların təkrarları eləyəndə çalışın başqa-başqa əşyalar götürün. Məsələn, dünən əgər tava götürmüşdüsə, bəlkə nə isə uşağa başa salmaq üçün, bugün başqa bir şeyi göstərin uşağa, eyni əşya üzərində təkcə göstərməyin. Onda uşağın daha çox yadında qalır o sözlər və daha yaxşı algılayır ona nə demək istədiyinizi. Uğurlar arzulayıram sizlərə. Görüşərik inşallah, sağ olun.